Mətanət İskəndərli ilə Elza Seyidcahan arasında olan çaxnaşma daha da şişdi. Məndən incimişdi. İncimişəm də, incimişəm. Niyə bunu gizlədirəm ki? İncimişəm, əlbəttə incimişəm. İnciməzsən sən. Ötən həftə Mətanət İskəndərlinin söylədikləri Seyidcahanı özündən çıxartdı. Əgər bir adam səndən toyda incirsə, deməli o adam səni çox istəmir. Şokdayım da hələ. Cizm olur bu insan. Bu insan elə bir ki, veriliş görəndə və yaxud da bir mahnı görəndə, səhnə görəndə elə bir ki, özünü unudur bu. Bir toy iki rəfiqəni arasındakı körpüləri yandırıb yaxdı. Həyatım boyu mən kimisə toyuna gedim. Mən toy sahibindən inciyim. Həyatı boyu elə şey eləmərəm. Başqası mənim yerimdə olsa götürərdi mikrofonu, orada da bir yerə çırpardı. Qab qaytarardı özünə mikrofonu, bir yaxşı kəlmə söyləyib çıxıb gedərdi də. İnsan necə olsun ki, eyni zamanda toyda hər bir şeyi idarə eləsin. Bilirsiniz, toya bu pərtlik salır öz evladının toyuna. Elza Seyidcahan Mətanət İskəndərlidən incidiyini danmadı, dəfən-dəfən vurğuladı. Gördün məsələ, belə məndən belə yan-yan gəzir. Özün üçün bir dəfə, iki dəfə fikirləşəndə, bir dəfə də başqası üçün fikirləşdə. Yəni, olmaz axı. Orada yanında 5-3 nəfər adam, 20 nəfər, 30 nəfər adam var idi. Sən onların yanında o hərəkəti mənə qarşı elədin, mən nə vəziyyətə düşdüm. Bəstəkar müğənni ex-rəfiqəsinin ATV Magazin onlarla da düzgün danışmamaqla qınadı. Toy məsələsini açmazdı. Mən də olduğu kimi danışıram ki, sən olmadığı kimi danışmasan, mənim gözəlim. Cəmaat elə bir ki, günah məndədir. Qabahatim bugün Ay eller ne yaptım, ne yaptım ben onu üstüm Xanım Seyidcahan susmadı O toya gec getmişdim Çünki işlərim var idi, mən getdim Durdum da, mən heç məni içəri daxil olanda da heç məni Mətanət xanım qarşılamadı Mən heç toyda elə yorğun idim, heç özümdə deyildim mən Təsəvvürə, mən tək adamam o boyda insan qabağında Ora qaç, bura qaç. Özüm getdim, bunu tapdım. Getdim, oturub, oxuyub, yorulub, oxuyub, fikirləşir ki, görüm. Görürsən, gedim, hansı mahnını oxuyum, hə, o mahnını oxudum, o mahnını oxudum, onu oxudum, onu oxudum, indi görüm, hansı mahnını oxuyum, oturub, bab burada, bab elə. Nələr danışdı, nələr? Görürüm ki, mən Mətanət xama yaxınlaşıram, bu oturub belə. Yəni, konsert aləmində də. Canım mənim. Sənətin vurğunudur da. Elza xanım elə danışdı ki, İskəndərlini gözündə bitirdi sanki. Mikrofonu indi əlimə götürmək istəyirəm ki, deyim ki, Allah xoşbəxt eləsin. Belə mən də çox uzun danışan insan da deyiləm. Korotka yasın, rus demiş ki, sözümü deyirəm. Birdən belə deyək, yox, danışmaq olmasın. Danışmaq olmasın, qəti. Özə baba, baba buna, belə mahnı olsun, çıxıdı. Mən də belə qalmışam. Özü cəmaat da eşidir, yəni yanında, ətrafında oynayanlar. Belə tutuldum. Öz üçünüm. Dedim, mən yaxşı. Birdən belə deyim. Geçir o, geçir. Hə, yaxşı, mənim bir də mahnı var, onu verin, oxuyum. Ay, Allah, mən belə qaldım belə. Toy söhbətini ara verib keçək mahnı məsələsinə. Ay, Elza xanım, eşitdik Mətanət İskəndərli üçün yazdığınız gözlərin mahnısını İradə İbrahimova vermişsiniz. İradə mahnını oxudu mu? Gözlərim bana çox uzaq. Ay Eza, gözlərin vana yabancı. Ayşə Bülgül Yılmazın sözlərinədir. İradə xanım, yəni ki, İradə İbrahimova onu, gözəl də onu, biləm ki, sevdirəcək və özü də seviləcək. Çünki mahnı çox güclü bir mahnıdır. Gözlərin yalancı, gözlərin yabancı, qalmadı qalbimin aşqa inancı. Biz hər iki tərəfin mövqeyini verdik. Qaldı tərəflərin bu sujetdən sonra olacaq münasibətlərinə çox keçməz, ona da şahid olarıq.